Bugün 44 günlük vətən müharibəsinin ilk qadın şəhidi Arəstə Baxışovanın anım günüdür. RTV xəbər verir ki, 3 il öncə oktyabrın 23-də Arəstə Baxışova Qubadlı döyüşləri zamanı şəhid olub. Ölümündən sonra vətən uğrunda medalı və 2021-ci il mayın 12-sində Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən İngiliz tibb bacısı Florence Nightingale'in şərəfinə təsis olunan Florence Nightingale medalı ilə təltif edilib. Mərdan adında oğlu və Zəhra adında qızı yadigar qalıb.